Xizay Freestyle'ın Moğul növü üzrə növbəti masterclass keçirilir. Bu tədbirin təşkilində əsas məqsəd qış idman növlərinin təbliği və ölkəmizdə Xizay Freestyle'ın bu növünü tanıtmaqdır. Son illər ölkəmizdə qış idman növlərinin inkişafı istiqamətində müxtəlif yarışlar keçirilir və tədbirlər təşkil edilir. Şahtağ Turizm Mərkəzində ölkəmizdə az sanılan Xizay Freestyle'ın Moğul növü üzrə ustad dərsləri də bu qəbildən olub. Yaponiyadan dəvət olunan peşəkar təlimçilər yerli xizəyçilərə və az yaşlılara bu idman növünün incəliklərini öyrədib və müxtəlif ekstremal fəndlər nümayiş etdiriblər. Bildiyiniz kimi bu yaxınlarda artıq Şahdağ Turizm Mərkəzində yerləşən yarış üçün xüsusi bir eniş hazırlanmışdır və Beynəlxalq Xizək Federasiyasına homologasiyadan keçmişdir. Və bu bizə nə verir? Yəni biz artıq Şahdağda beynəlxalq, dünya kuboku, dünya çempionatları səviyyəli yarışlar keçirə bilərik. Hal-hazırda bugün burada keçirdiyimiz Moğul üzrə master klasın da əsas məqsədi ondan ibarətdir ki, bu yeni idman növünü biz Azərbaycanda inkişaf elətdirək. Federasiyamızın əsas məqsədi beynəlxalq yarışlarda uğurlu nəticələr qazanmaqla yanaşı, spesifik qış idmanı növlərini də inkişaf etdirmək və kütləviləşdirməkdir. Bunun üçün davamlı olaraq xarici təlimçiləri dəvət edirik. Əsasən uşaqların və gənc nəslin bu təcrübəyə yiyələnməsi bizim üçün vacibdir. Moğul növü Azərbaycanda yenidir. Lakin zaman keçdikcə bu sahədə peşəkar idmançıların yetişəcəyinə əminəm. Xizay Freestyle'ın Moğul növü 1988-ci ildən qış olimpiya oyunlarının proqramına daxil edilib. Olimpiyada ekstrem idman növlərindən sayılan freestyle'ın bu növündən başqa akrobatika, ski cross, half pipe, slope style və big air kimi növləri də mövcuddur. İlk dəfədir Şahdağdayam. Yaponiyadan da idmançılarımız bura gəlib. Dövlətlərimiz arasında əlaqələrin inkişaf etdirilməsində idman xüsusi rol oynayır. Biz də səfərlik olaraq müxtəlif mədəniyyətlər arasında vasitəçi olmağa çalışırıq. Burada Yapon mədəniyyətinə xas Kamakura adlı evlərin də təqdimatı oldu. İnanıram ki, Azərbaycanda qış idman növləri daha da inkişaf edəcək və gələcəkdə olimpiya medalçıları olacaq. Bu uğurda bizim də töhfəmiz olarsa, çox şad olaraq. 2014 və 2022-ci il olimpiya oyunlarında və müxtəlif beynəlxalq yarışlarda iştirak eləmişəm. Lakin onu deyə bilərəm ki, təlimçi olmaq və əsasən uşaqlarla işləmək çox çətin və məsuliyyətlidir. Artıq 2 aydır ki, Azərbaycandayıq və deyə bilərəm ki, burada qış idman növlərinə böyük maraq və sevgi var. Zaman keçdikcə bu sahədə medalçıların sayı da artacaq. Sonda tədbir iştirakçıları xatirə şəkli çəkdiriblər.